Kanalımıza müraciət edən Ağdam rayon sakinləri Saniyə Əliyeva və Natlik Nəcəfova 2-ci Qarabağ müharibəsi zamanı evlərinin qəzalı vəziyyətə düşdüyünü bildirirlər. Vətəndaşların sözlərinə görə məsələ ilə bağlı müxtəlif aidiyyatı qurumlara müraciətlər etsələr də nəticəsiz qalıb. Təfərrüatlar video reportajda. Ağdam rayonunun Livoğlu Qaradağlı kəndində yaşayıram. 3 uşaq anasıyam. 2 qız, 1 oğlan. Oğlum hərbi xidmətdədir. Özüm də tək tənhə qalmışam. Bax bu evin altında 3 dəfə əməliyyat olmuşam. Üstünüzə sağlıq. Dəfələrlə icra hakimiyyətinə gedirəm, başına dönüm, mənə baxılmır. Bax, evin 10 metr, 15 metr evin böyrünə düşübdü. Ev, bax, bu qəzalı halda qalır. Dəfələrlə icra hakimiyyətinə gedirəm. Orada baş memar Əbdüləli müəllim var, İrza müəllim var. Əbdüləli müəllim ərzəni yazdı, altına maqol çəkdi. Onunla da mənim pis günə qoydu. Qardaşım, gedirəm, haqqımı tələb eləyirəm. Maa deyirlər, dəlisən. Dəli, dəli 30 il tüm məntəqəsində xadim işləməz. Sağ qurban olum. Bax, qonşulardan da soruça bilərsiniz. Hamısı məni tanıyırlar. Bir insanla mənim narşeniyəm yoxdur. Bir insan da məndən giliyə yoxdur. Mən haqqımı tələb eləyirəm. Mən nə deyirəm? Hörmətli prinzetimizə üzümü tutub, xahiş eləyirəm. Bir əskər anası kimi, bir xəstə qadın kimi mənə köməkliyə eləsinlər. Mən bax, qalmışam, bax, burada, burada. Gör nə gündədir. Belə yerdə insan yaşayar. Mən haqqımı tələb edirəm. Bax, şübhəsiz evdə yaşayıram, sağ qurban olun. Mən evdə qala bilmirəm. Ev bərbat haldadır. İcra hakimiyyətinə gedirəm, deyir ki, mən sənə baxmayacağım. Niyə baxmayacaq? Və niyə görə baxmır? Prezidentimiz bir elə pul ayırıbdır. Kasıfa, küsufa deyib ki, kimin ziyanı dəyibsə, kimə ziyan dəyibsə onu ödənilsin. Amma kiməsə bir dənə şübhəsi qırılan sizə qurban olum. O 1000 manatı aldı. Amma mən heç nədə hökumətdən bax mən bir icra hakimiyyətindən bir dənə köməklik də görmürəm. Hamıya pul ayırırlar. 250 manat verdilər. Dəfələrlə Sovet sədrisinin yanına gedirəm. Deyirəm ki, bax baxmağa da köməklik elə də nə? Mənim bir dənə dəyirmanım 300 manat tutur. Sağ qurban olum. Deyir ki, mən sənə köməklik eləyə bilərəm. Bunu Sovet sədrimiz deyir. Sağ qurban olum. Yazmışam, telegramalar vurmuşam. Hamısına eləmişəm. Deyirlər ki, icra hakimiyyətində deyir ki, Əbdüləli müəllimlə İrza müəllim. Bələdiyyəmiz. Deyir, hara yazırsan yaz günan. Onsuz da bizim üstümüzə gələcək. Bizi, bax, mənə elə deyirlər, sağ qurban olum. Mən neyim? Mən nətər eləyim? Dərdimi gedim kimə deyim? Oğlum dəskərlikdədir, hərbi xidmətdədir. Qalmışam, bax, bu daxmanın altında. Yeyinti başı alıb gedir, sağ qurban olum. Bax, bir dənə şüşəsi qırılan 1000 manat aldı, bir heylə pullar aldı. İcra hakimiyyətindəkilər öz qohumlarına yönəldir. Bax, açıqca, öz qohumlarına. İcra hakimiyyətinə gedirəm, Allahın Quran haqqı xəcalət çəkirəm. Şəxsən mənim özüm xəcalət çəkirəm. Baxılmır. Biz qadınları qırırlar, əzirlər. Evimiz dağılıb, bala. Mənə baxan yoxdur. İki balam ölüb. Qalmışam bu evin zadında, cırıq evin. Hər kəsə deyirəm, gəlib demir ki, bunu qayırıram. Hamısına deyir, İspalkoma da demişik, öbürsünə də demişik. Hamısına gəlib, baxan yoxdur. Deyirlər ki, heç gəlmədilər. Dedilər ki, belədir, biz baxmırıq. İspalkom dedi, baxmıram mən. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.